getmirsiniz. Mən müraciət edim. Mənə dedilər, get ürəyini hara istəyir, get şikayət elə. Hər kimə istəyirsən getdi. Mən də dedim ki, mənim dövlətimin başçısı var, cənab prezidentimiz var. Şikayətçi qeyd edir ki, o Türkən qəsəbəsində olan torpağı özəlləşdirmək üçün dövlət qurumuna müraciət etsə də ondan rüşvət istəyiblər. Uzun müddətdir hər yerə müraciət edən şikayətçi bildirir ki, onun probleminə heç kim baxmır. Mən Bakının Xəzər rayonu Türkən qəsəbəsinin sakini Əmirov Vüqar Əhmədağaoğlu. Mən bu günləri sizlərin vasitəsilə dövlət başçımız cənab prezidentimiz İlham Əliyev cənablarına, vitse prezidentimiz Mehriban xanım Əliyeva və Azər İşığın naziri olan Baloba Rzayev cənablarına müraciət eləmək istəyirəm. Müəyyən saytlar vasitəsilə 5 aydır ki, mən Sevil xanımın torpağının sənədləri üçün gedib gəlirəm Əmlak Komitəsinə və Azər İşığa. Əmlak Komitəsindən bir neçə vaxt keçdikdən sonra gəldilər, baxdılar, mənə bildirdilər ki, bu Koroğlu metrosunun yaxınlığında yerləşən Əmlak Komitəsi tezə tikilmiş binadan. Ora gedib müraciət elədim, oradan mənə bildirdilər ki, gedin Azər İşıqdan arayış alın, getirin, gəlin Azər İşığın texniki şöbəsində. Mən Azər İşığın texniki şöbəyə getdim. Oradan Oktay müəllim adlı bir şəxs mənə yuxarıdan aşağı baxırdı. Bilmirəm niyə. Cənab prezidentimiz hər zaman deyir ki, məmurlar xalqa xidmət eləməlidir. Amma çox təəssüf edirəm ki, bəzi məmurlar kresloda otururlar, özlərini rahat hiss eləyirlər, kondisionerli otaqda. Hələ bilirlər ki, vətəndaşlar onların qulu olmalıdır. Bəzi məmurlardan söhbət gedir. Ona görə də mən çox təəssüflər eləyirəm. O mənə yuxarıdan baxırdı aşağı. Mən ora gedəndə də mənə bildirdilər ki, 200-300 manat sən pul verməsən, sən düzəlməyəcəklə bu işi. Mən bildirdim ki, niyə mən orada rüşvət verməliyəm? Mən orada rüşvət verməməliyəm. Çünki bizim torpaq budur. Nadir müəllimin rəhmətliyin adınadır. Bu domovoy knişka və tək pasport budur. 66-cı ildən bu torpağın sənədləri var. Amma ki, o indi birazdan süjetdə göstərəcəyimiz materiallardan bəlli olur ki, ora yüksək gərginlik çəkilib 15-20 il arası olar ki, çəkilib ora. Bütün qəsəbəni əhatə edib yüksək gərginlik deyilən, onların dili ilə desək, mühafizə zolağına düşən bütün qəsəbəni əhatə edir. Bu da belə çıxır ki, deyirlər, mühafizə zolağına düşür, 10 metrə yer dövlətə məxsusdur orada. Əgər dövlətə məxsusdursa, 10 metrə yersə, biz onda bütün torpaqlarımızı söküb dağıtmalıyıq, 10 metrə yeri qoymalıyıq. Bu dövlətə məxsusdur. Mən bunu anlaya bilmirəm, mənə çatmır, mənə rədd cavabı verildi. Arayış verə bilməzlər. Əgər ora arayış verə bilməzlərsə, mühafizə zolağına düşürsən, mən hansı ki bu domovoy knişkanın da sürətini, tək pasport, texniki pasportun da sürətini, bütün sənədlərin sürətini çəkib onlara vermişdim. Orada özlərinə də bildirdim. Dedim ki, mənə bir rəsmi adamı göstərin, mən ona müraciət edeyim. Deyim ki, 66-cı ilin torpağıdır bura sənədlər. 66-cı il mən həyətimi sonradan tikməmişəm. Siz gəlib küçə ilə çəkmişsiniz, o yüksək gərginliyi getmişsiniz. Mən müraciət edeyim. Mənə dedilər, get ürəyini hara istəyir, get şikayət elə. Hər kimə istəyirsən getdi. Mən də dedim ki, mənim dövlətimin başçısı var, cənab prezidentimiz var, İlham Əliyev. Mən bir avazda ona müraciət edəcəm. Mən ona bildirəcəm ki, bunlar məni bələnkinə get-gələ salırlarsa, vətəndaşları necə salırlar, dursuz məni. İndi birazdan bəlli olacaq ki, bütün mənim 10 metr qonşuluğumda olan qonşuya çıxarış verilir. O pulu var, pul verir. Mən pulum yoxdur, pul vermirəm. Bu nə deməkdir, nə öz başınalıqdır. Cənab prezidentimiz əmri hər zaman bildirir ki, şah qanun deyil, qanunlarımız şahdır. Amma bəzi məmurlarımız özlərini şah sayırlar, qanunlara riayət etmirlər.